numaralı Raul. Gel. Oy Allah! Ay Allah! Ay Allah seni saklasın. Raul. Özde. Ben onu çölde kucaklamışam. 5 15 alıp. 15 alıp. İndi ondan şaşırdı. Yok ya 15 alıp. 15 almışsan 5 almışsan. 15 almışsan. O çok yakıştı ona göre. Hal aldı sana. Uşaklar hiç alır. Uşaklar bunu deyip kulağa. Okuyabilmirler. Kim alır içine adlarını bilirsen. Tuncay da yəqin. Adlarını bilmirsən. Tuncay. Aha. Raul obrisi. Obrisi sənin adaşındır amma zəif iki alır. O mənim adaşım deyil. Yox, deyirəm adaşındır adaşın. Yəni sənin onun da adı Rauldur, sənin də. Hə. Amma o iki alır, sən 15 alırsan. Hə. Ay sən sabahlısan da ona görə. Mən əskər kimiyəm də. Əskər kimisən. Ay qurban olaram. Sənə. Get bas əmlərindən görüş. Görüş gəl, amma səndən görüş gəl bura. Tez ol, tez. Aha, salam. Ay Allah. Saçına bax, stilinə bax bunu. Deməli məncə ay Allahım ya Rəbbim. Gəl burada da əyləş. Bu stilə bax sən. Yo yo əlbəttə yo ümumiyyətlə atasını çağırmayacaq. Elə onu dəvət elədik ki Raulu gətirsin. Amma biz Rauldan parodiyalar da istəyəcəyik, hə? Unutdum. Mən sual verim. Raul cavab versin. Raul, Fərdanı tanıyırsan, Fərdə Amin. Hə? Tanıyır, necə aktyor da? Gülməlidir Fərdə. Əlbəttə ki gülməlidir də. Biraz gülməlidir. Biraz. Yaxşı, kim çox gülməlidir? Fərdə gülməlidir, Elməddin gülməlidir. Elməddin gülməlidir. Ooo, Elməddin deyir, daha gülməlidir. Abi bir dəfə bir iki saata gələrsən. Yaxşı, ay Raul, kim kimi danışa bilərsən, atan kimi danışa bilərsən, atan nəfə danışır, necə güldürür? Hamını, aktor kimi nə bilim nətər danışır, hamını güldürür. Amma bilmirsən nətər danışır. Yox, qulaq as, indi sən bura Elməddinin mi gəlməsini istəyərdin, yoxsa Fərdanın mı? Elməddinin. Elməddinin. Kərim, qardaş, düz deyəm sən. Onu deyim ki, bizim adət ənənəmiz var, kirvə deyilən. Və bu uşağın kirvəsidir Elməddin. Bəli, Raulun kirvəsidir. Bəli. Amma düzgün seçimdir, konkret. Çünki sən atan, sənə hədiyələr olaraq nəsə verir Elməddin? Yox. Vermir. Efirdən bir dənə səsdən ki, mənə niyə hədiyə verir? Ad günün olanda verirlər. Ad günün, ha, bəs ad günün oldu. Sənə hədiyə verdi Elməddin? Hə? Nə verdi? Elməddin, pulüklü maşın. Elə bir dənə balaca maşın. Niyə? Böyükdür bura. Sən elə kirvədən məktəb yapışsın. İndi qulaq as, atan sənə nə alır? Ata, ay günümdə Ronaldo tortu. Ronaldo tortu? Elə bir dənə o. Ona da pul verməyib, bir reklamla bəlkə gətirib o tortu da. Başqa heç nə hədiyə eləməyib? Elməddin də maşın alır, ata da böyük avtomat alır da. İndi qulaq as, Fərdanı dəvət eləyək sənə görə. Əgər desən dəvət elə, sənə görə dəvət eləyərəm. Yox, dəvət eləmə, elə oradan baxsın. Amma Fərda gəlsə sən gedməlisən, yer qalmayacaq. Gəlsin, yoxsa gəlməsin? Gəlsin. Bəs onda sən gedəcəksən axı? Gedmərəm, stol qoyarsın, sotlarım. Ay, sənin neçə yaşın var ki, sən belə danışırsan? Hələm, hələm. Hələ məni, ay Seyli, burada belə susturan olmamışdır. Olmamışdır, başqa uşaq belə danışır. Yox, yox, valla yox.
Məsələ, balacadır. Balaca olan 5 yaşında da olan uşaq var. Heç bir böyüklər də belə eləməmişdi bizə. Amma sənin kimi danışmır, sənin kimi bizi susturmur. Çünki sənin dənə fərdə atan yoxdur ki onunla. Oy Allah der onların atası Fərda deyil. Ben ona göre. Gel bura. Gel bura. Fərda yaxşı elədi uşağı. Fərda Amini dəvət edək ama senin təqdimatında. Tamam. Ama sen çağır. Bir güzel sözler de görək. İstiyorsan demeyi özüm bilersen. Sadece olarak ben deyirəm. Sen öz bildiğini elə. Çünkü senin bildiğin bence benim bildiğimden daha yaxşıdır. Ha, mikrofonu yaxın tut. Fərdanı çağıracaq. Qəşəng çağır da amma, qəşəng sözlərlə. Yaxşı mı? Tamam, çağır. Kim bura, kim gəlir? Denə nəziz tamaşaçılar. Nəziz? Tamaşaçılar. Tamaşaçılar. Aha. Kim çağırırsan buyur. Öyrətmə oradan. Fərda müəllim, gəlin bura. Fərda müəllim, gəlin bura. Biz onunla görüş, qardaş. Fərda müəllim gəlin bura. Ay sağ ol. Belə dəvət yoxdur. Gəl, çağırıram gəlməsin. Necə dostlar? Hoş gəlmişsin. Dostlar. Xoşun gəldi bana. Axırda bir şey dedi, tutanmadım. Nə dedi? Nəsə dedi elə bil, ha? Dedi ki, onların atası Fərda deyil. Ooo. Ya biraz orada bir dənə, bir dənə orada səni təriflədi yəni. Allah bütün balaları versin. Amin, amin. Olmayanlara da nəsib eləsin. Olmayanlara qismət olsun, arzusunda olanlara tezliklə qismət olsun. Axır vaxta refirə məndən çox dəvət alır. Bəli, gələcəyən aktordur. Mən də yavaş işi yüngülləşdirim də. Səhər refirlərinə bu çıxar axşama mən. Buyurun, əyləşin. Sən Raulumuz da əyləşsin. Qaytan yanına, gəl. Allah sağlasın. Yo, yo, Raul. Raul, sən... Bax, bax, bax. Sən orada, Fərda, sən də keç orada otur. Mən Raulun yanında ayaq üstə qalıram, bəl. Qonaqları, ürəyinizcədir qonaqlar. Hamısı qonaq. Mikrofona danış, Raul. Bu mikrofonu bilək sən. Səhər-səhər bir avtobus adam. Adamlar gəlib otururlar, mahnı oxulsunlar da. Kimsə bir dənə gəlsin də. Biri deyir mahnı oxusun da, niyə o? Hamımız oturuşmuşuq, deyir, nədir bu yəni? Burada, burada nədir bu? Hə, deyir, bir baxın da nədir oturur. Mahnı oxuyana qədər, ay Raul. Musiqi üçün rəqiq. Sən qonaqlara sual verə bilərsən bizim yerimizə. Biz onlara sual verə bilmirik. Sual verən kimi qorxurlar. Kim qorxur? Kərim Abbas Qafara qorxmağa. Onlar bəbəldirlər. Çıxıq. Kərimə nə sual verir? Göydə zərərsizlər. Kərimə nə sual vermək istəyirsən, Raul? Kərim əmiyə nə deyə bilərsən? Nə soruşmaq istəyirsən ondan? Soruş. Hələ baxın, hələ süzün. Kəmil əmi, sən nə qorxursan? Hə, atam, nə bilim, qorxuram. Ona görə papağı çağırdım ki, yanımda olsun. Bir yerdə. Neyinətdir o zaman? Başa qalırdı, neyinət? Onlar bir evlər yıxınlar, atam, bir evlər yıxınlar. Kəni evləri damı düzəlməyib. Sən niyə? İkisi var, ha. Onlar evlər yıxınlar. Sən görməmişsən. Sən evin ki, söhbət edin. Yox, lan deyib, bu ayaq üstə deyən. Yox, mən yaxşı oğlanam, bayaq da harbi. Yox, yox, hələ. Yaxşı mı? Dənə Kərim əmi, bir dənə süper mahnı oxu da bizə. Kərim əmi, süper mahnı oxu. Kana qurban olum elə. Sənə qurban olum, oxuyum da mən gözləmişim. Sistemi dəyişə bilərsə, dənə kağın istəyinə Kərim əmi soxsun. Gəl, gəl. Onda Raul oynasın. Amma sən də oynayacaqsan ha. Aha. Mənimlə bir yerdə. Tamam, tamam. Onu da buyurun, dəvət edirəm. Niyə qorxursan? Mən sizə bir söz deyim. Çox qəşəm. Fərda bəy, siz bir verilişi idarə etdiyiniz zaman ayda nə qədər məbləqdə pul alırsa, onun iki qatını veririk, Raul gəlsin bizlə aparcılıq eləsin. Çünki bu sualı mən verə bilməzdim. Amma müqaviləm mənlə bağlayasın. Uşağı başa alandır.